Kərbəlayı Zeynal? Bəli. Hani sənin oğlun? Qurban olum, ay işqol, mənim oğlum yoxdur. Necə yəni yoxdur? Yoxdur da, valla, billah mənim oğlum yoxdur. Düz deyir, ay nəçənlik, oğlunuz adı yoxdur. Yaxşı, yaxşı, sonra kimdir? Kərbəlayı Oruc! Mənim də oğlum yoxdur. Yalan deyirəm, dilim ağzım qurusun. Olsaydı oğlum, verərdim də onu saldatdığa. Naçalnik ağanın yolunda alab qurban kəsərdim. Bir oğul nədir ki, onu naçalnik ağaya qıymayır? Canla başla qurban verərdim. Amma... bax balaca deyə, elab. 7 yaşı ola, ya olmaya. Ondan saldat olar. O boyda tüfəngi çiynində necə tutub saxlasın bu bədbəxt tüfil? Ay ki, nə hətərən pətərən danışırsan? Priçom burada saldat, tüfəng, nə bilim, nə? Что же это получается, господин учитель? Пока на лицо ни одного мальчика. Хардад ушаглар! Ага начальник, ай ушкол! Кадан алым, бизим кәтте хеч ерри дибли ушаг олмейм. Ай, сэн кәбләбәдәр! Господин учитель. Да? Что ж, ваш староста не может обеспечить нам детей? Cənabı kənd xuda, nəçənlik səndən çox narazıdır. Biz neçə saatdir burada məhtəlik, yəni bu boyda kənddə bir uşaq tapılmı? O deyir, bu necə kənd xudadır? Vat. Cəmaat, yaxşı qulaq asın görün mən nə deyirəm. Sizə məlumdur ki, bir aydan artıqdır mən bu kənddə kənd xudayam. Və istəkli padişahımıza canla başla qulluq eləyirəm. Və dövlət qarşısında heç vaxt başım aşağı olmayıb. Mən qoymaram ki, hər yerdə danışsınlar ki, nəçərnik gəlib kənddə uşqol açır, kəndçilər də Xudayar bəydən qorxmayıb, uşaqlarını gizlətdilər. Əgər uşaqlarınızı gətirib bu saatca, burada hazır eləməsəniz, mən sizlə bax, bax bu uşaqlarla da... Cəmaət! Cəmaət! Bütün millətlər istəyirlər ki, Avrazavani tapsınlar! Amma siz gör nə qədər nivyajəsminisiz ki, bilmirsiniz, Uşinski kimdi, Pistolotsi kimdi və bunu da anlamırsınız ki, uçeyni svet, ni uçeyni tmə. Вот, вот, совершенно верно! Xudayar bəy ilə Zeynəbin mərhum əri Kəblə İsmail bək dost idilər. Aralarından qıl da keçməzdi. Hətta qızı Gülsümün siğəsini oxutdurmuşdu Kəblə İsmailin oğlu Vəliquluya. Amma insafən, Xudayar bəy sədaqətli dost imiş. Kəblə İsmail rəhmətə gedəndən sonra onun ailəsinə xüsusi diqqət yetirdi. Ahaz, sən yenə ağlayırsan. Səkinə xala, ağlamayım, bəs neyinəyim? Ay qız, Allaha xoş getməz, naşgürlük eləmə. Ay başına dönüm, Allah taala bilib, sənin kişini aparıb öz yanına. Ya Allah, oh, ya Allah! Ölüm Allahın öz əmri ilədir. Məsləhət bilib sənin ərini, o təhər mömin kişini aparıb cənnətə. İnan ki, bu saat sənin kişin beşdin ortasında oturub özü için. Təki belə olsun, Səkinə xala. Amma bununla mənim işim düzəlməyək. Dedim ki, naşgürlük eləməklə rəhmətli Kəbl İsmail gör nə qədər mal dövlət qoyub gedib. Bir adama, bir kimsəyə möhtac dögürsən. İş bəyən malda dövlət dedik. Yox, amma pulu, malı tədbirlə gərək saxlayasan, artırasan, yoxsa elə deyirəsən gələ çıxsın, getsin. İndi sən dul qalmışsan, sənin qapına çox elçi gələcək. Həm gözəlsən, həm də malın dövlətin.
Çalışma, sağ kızını koyma uğurlasınlar. Sen ne danışırsan ay arvat? Belki hiç benim erimin bedeni qəbrin içində soyulmuyor. İndi vaxtı ki, mən yastan çıxmamış ərdən danışım, ərə gedib. Ay sağ ol, bax söz bu daha. Elə Xudayar bəy də bunu deyir. Xudayar bəy? He? Ona nə dəxli var? Buy, necə yan nə dəxli var ha? Bəs bilmirsən ki, Xudayar bəy rəhmətli Kəbir İsmail'lə dost idi, canciyər idi. Bir-birinə can deyib, can eşitlədilər. Elə məni bura Xudayar bəy özü göndərib. Dedi Zeynəbə de ki, nə badə, nə badə. Özgəsinə dil versin, ha! Deyir, oğlu özüm alacağım! Nə? Xudayar məni alacaq? Nə qədən alın? Ay arvat, başlı, at təpib nədi? Az, mən sənə bak mətəl qalmışam. Heç insafdır ki, Kəbləydən qalan mal dövlət, sənin kimi gözəl göyçək dular var, Xudayar bəy kimi dostuna yox, başqa bir nadürüstə qismət olsun. Deməli, bu imiş Xudayarın dostluğu, hə? Nə onda gedə ona mənim cavabımı da de. Denən ki, mən 100 il, 100 il tək qalaram, ərsiz, susuz, ac qalaram. Amma onun sifətini heç vaxt görməyim. Heç vaxt. Qızım, heç vaxt. Qızım, sən bu sözləri lap naraq deyirsən. Bir də oğlun Vəlqulunu Xudayarın qızı Gülsümlə adaqlamısan. Xudayar bəy də deyir ki, əgər Zeynəb bu işə razı olmasa, mən də qızımı Vəlquluya verən deyiləm. Çox əcəb, əgər o qızını Vəliquluya vermir, he. Heç mən də istəmirəm onun qızını oğlum alım. Buyur. Getdi. Neynir, onda mən gedim. Ya Allah, vay qırçalar, Allah. Buyur, yaxşı yadıma düşdü. Mənə bax, Xudayar bəy deyir ki, rəhmətli Kəbləyinin ona 200 manat borcu qalıb. Zeynəb deyir, yubandırmasın, o pulları tez qaytarsın ki, arada şikayət mükayət olmasın. Qızım, sənə qurban olum. Gəl daşı tökətəyinlə, tərsli eləməyinlə. Onsuz da Xudayar bəy səndən əl çəkəndir. O balalarına yazsın gəlsin. Hə, nə deyirsən? Xudayar bəyə nə cavab deyim? Axır sözün nədir? Axır sözüm? Axır sözüm odur ki, mən onu heç evimə nökər də götürməzdim. Getsin, anqırsın, tayını tapsın. Heç evim, neymiş, heç evim. Hadi yavaş, yıxırtmışdın məni. Nə olub, Səkinə xala? Onu anandan sor. Deməli belə. Deməli mənim halım heç borcuma deyil, hə? İndiki belədir, mən gərək səndən ayrılam gedəm. Mənə çatacaq malı pulu ayır, mən bu evdən çıxıb getməliyəm. Mən görürəm ki, səninlə dolana bilməyəcəm. Ay bala, Vəliqulu, dədən öləndə axı sən mənə söz vermişdin ki, məni heç vaxt incitməyəcəksən, heç vaxt qoymayacaqsan, mənim ürəyimi sıxılsın. Axı sən mənim ürəyimi niyə sıxırsan ki, mən də sənin ürəyimi sıxım? Sən nə mənim qədrimi bilirsən, nə də adaqlımın? Hə, onu deyirdim axı. Deyir, mən onu heç qapımda nökərdə saxlamaram. Bir də bax, o başın haqqı mən demədim, ha, o dedi. Dedi, gedib üzdən iraq, anqırıb tayını tapsın.